20 Yanvar Cəmiyyətinin və 20 Yanvar Fondunun üzvü, 20 Yanvar şəhidi İlham Allahverdiyevin qardaşı İlxan Allahverdiyevlə başlayacaq söhbətimizə. İlxan bəy, nə qədər ağır olsa da bu barədə danışmaq, çünki ailənizin iki üzvünü vermişsiniz bu hadisədə. Biz hər birimiz şəhidlər xiyabanına daxil olarkən ilk sizin qardaşınızın İlhamın və onun yanında xanımı Fərizənin məzarını ziyarət edərək bu yolculuğun ilk qurbanları da onlar. Belə yola davam edirik. Və bir də qürur səhifəmiz var burada. Çünki onlar öz qanları ilə bizim azadlığımızın tarixini yazdılar. Sizin gözünüzlə 32 il əvvələ boylanmaq istəyirik. O tarixi necə xatırlayırsınız? Necə xatırlayırsınız deyəndə 20 yanvara gələn yol 1988-ci ilin fevral ayına başlamışdı. Ondan sonra 17 noyabr dilçəliş günü gəldi. 5 dekabr meydan hadisələri və onun kulminasiya nöqtəsi 20 yanvar. 19-dan 20 yanvar gecəsinə keçən gecə oldu. İlham da adi bir Azərbaycan oğlu kimi, Azərbaycan övladı kimi qoşunların şəhərə girməsinə etiraz əlaməti olaraq o qurulan barikadalarda iştirak edirdi mənlə bərabər. Etiraz edirdik hamımız ki, bizim gözəl Bakımıza ordu girməsin, qırğınlar törədilməsin. Həmin gecədə əfsuslar olsun ki, ordu şəhərə girdi, bu qırğınları törətdi. Qoca, uşaq, kişi, qadın demədən gülləbaran elədilər. İlhamın bu 160-ə yaxın şəhid ilə bərabər İlhamın da bizim ailənin də qismətinə Azərbaycanın müstəqilliyinin bərpası, onların qanı bahasına nə qədər acı olsa da düşdü və fəxarətli oldu bizim ailə üçün, elə bütün Azərbaycan xalqımız kimi. İlham yeni ailə qurmuş bir Azərbaycan gənci idi. Çox isti məhəbbətlə, xoşbəxtliklə yaşayırdılar. Ordu şəhərə girərkən o vaxt 11-ci Qızıl Ordu deyilən heykəl var idi, indiki 20 yanvar dairəsində. Onu da deyim ki, İlham bir neçə yoldaşları ilə hamısı qara paltar geyinib prezident aparatının qarşısında nə olmuşdusa, oradan gəlib qara paltarını geyinib və o qalanan ocaqların böyründə elə bizim yanımızda durmuşdu. Bu atışma başlayanda gecə saat 12-də iki tank indiki 20 yanvar tərəfdən gəldi. Keçmiş Suvorov indiki 20 yanvar küçəsində dönən yerdə dönüb göyə fişəklər attılar və tanklar o istiqamətdə getdilər. Gedəndə sonradan bildik ki, bu işarə verilmiş bu tank. Bizdə də o indiki Alov zavodunun qabağında barikadalar qurulmuşdu, sisterin maşınlar, kamazlar və orada söz-söhbət gəzirdi ki, tanklar buranı keçə bilməyəcək, maşınlar benzinlə doludur. Keçəndə bu alışıb yanacaq tanklar, belə əfsuslar olsun ki, heç ona maşınlar yandı, tanklar bastı, keçdi, hamısını dağıtdı və yaylım ateşi açdılar. Hərə bir tərəfə dağıldı. Bir qonşum var idi, baxdı ki, onun dizi qan götürüb gedib, partladıb, Araz adında oğlan, o vaxt ki, cavanlar da, nə deyim sizə, nətər indiki 44 günlük müharibədə Azərbaycan igidləri canların qoydular, elə də bunlar əli yalın, silahsız o tankın üstünə gedirdilər və orada deyirdilər, qorxmayın, rezin güllələrdir, heç nə olmayacaq, amma əfsuslar olsun ki, o güllələr atıldı. Həqiqi güllələr İlham Salyan kazarmasına köməyə gedəndə yolda tanklə qarşılaşıblar 20 yanvar dairəsində.
O gizli hərbi hissədə xidmət eləmiş oğlan idi. Cüssəli. Tankla üzvə gələndə görüb tankdan ateş açılır. Pis şəkildə əllərin qaldırıb tankın qabağına keçib ki, soldatın istreliyəti, lüdi bezaruji. Yəni, əskərlər ateş açmayın, insanlar silahsızdılar. Və tankdan açılan bir ateşlə ilham vurulur. Bir güllə dəyər burada. Salatın dağılan saat 00:10 dəqiqədə mən oxuduğum şey deyirəm, bal insanın məlumatı. Okay. Əməliyyata götürülür. Əməliyyat zamanı işıqlar keçir, qəzet işığına. Qanaxma çox olduğundan Fuad doktor var. Sonra da mən onunla görüşəndə o dedi, qan çatmırdı. Bunun öz qanın tampona jeliyib özünə vururdu. Buna rəğmən saat 4:30-da xəstəni itirdik. Çox möhkəm oğlan idi. İndi həkimin dediyi idi. Həmin gecə Fərizə bundan düyük düşdü. Daha doğrusu səhəri. İlhamı bütün gecə gözlədik, gəlmədi. Səhər xəstəxanaları axtardıq. Nəhayət tapdıq. Elə vəziyyətdə tapdıq ki, mən o səhnəni istəmirəm deyəm. Biraz kədərli səhnədir o. İlham haqq dünyasına qovuşdu. Vətən yolunda, bu müstəqilimiz yolunda digər 160 şəhidlərlə bərabər. Allah onların hamısına rəhmət eləsin, yerləri beşdə olsun. Qovuşdu, müstəqilimiz bərpa oldu. Və İlhamın başqa şəhidlərdən bir balaca fərqi var. O da İlhamın Fərizəsidir.